Sabahınız uğurlu, xeyirli açılsın. Gəlcin iş günlərindən sonra yenidən birlikdəyik. Xoş gördük. Bəli, hər ötən gün, hər yeni gün, yeni başlayan sevinçlərin, çoxalan ümidlərin göstəricisidir. Biz də ümid edirik ki, artıq həftələrdir sizin də gününüz hər şənbə vasitəsilə daha xoş keçir. Bütün bu hafta ərzində ola bilər doğrudan da siz gərgin bir iş günü keçiribsiniz. Məhz bu gərgin iş günlərini sizə unutdurmaq üçün biz bu günləri bir plan fikirləşmişik. Salihənəm, düşünürəm ki, bu işə yarayacaq və əgər siz buna doğrudan da riayət eləsəniz, nəinki özünüz, hətta ətrafdakılarınıza da müsbət əhval-ruhiyyə bəxş edə bilərsiniz. Artıq bahar öz mübarək qədəmlərini atıbdır. Mən inanmıram ki, bu radələrdə kimsə yuxuya dalıbdır, hal-hazırda yuxudadır. Bilirəm ki, hər kəs hər şənbə verilişini izləmək üçün televiziyalarını çevirib Kəpəz televiziyasına. Çox uzatmayaq, keçid alaq mövzumuza. Bu dəfəki hər şənbənin mövzusu? Mövzusu təbii ki, digərlərinə nisbətən yenə də çox maraqlı bir mövzudur. Ümumiyyətlə, psixoloji durumu yaxşılaşdırmaq üçün ən yaxşı yol necədir? Siz buna ideal bir fikir səsləndirirsiniz. Biz qonaqlarımızla bunu müzakirə edəcəyik və ən yaxşı fikir səsləndirən Qala Kosmetik dükkanından çox dəyərli bir hədiyə qazanacaq. Çünki doğrudan da Qala Kosmetik sən yaxşı bilərsən. Qadınlar üçün daha çox doğrudur. Həm qadınlar üçün, həm bəylərimiz üçün. Elə bu dəfəki hədiyəmiz də bəylərimiz üçün. Bəylərimiz üçündür. Bəli, xanımlarımız əldə etsələr, bəylərə hədiyə verə bilərlər. Bax, psixologiyadan bugündən danışırıq. Bu sahə o qədər maraqlı sahədir ki, o qədər düşünmək tələb edir ki, bu sahə. Yəni, bir saat ərzində biz çalışacaq ki, psixologiyanın praktik növü haqqında danışaq. Ən əsas da çalışacaq ki, öyrənək ki, hər bir insan özünün necə psixologu olmalıdır. Psixologiyadan danışmışkən istəyirəm müdürümüzün içindəki əşya haqqında qısa məlumat verim. Belə bir ilkin olaraq çox açıqlamayacağım. Hələ yeni başlamışıq, yeni start götürmüşük. Qeyd edeyim ki, psixologiya elminin günümüzə gəlib çatması üçün əsasən rol oynayan bir şəxsiyyət haqqında söhbət açırıq. Həmin şəxsiyyətdən gedəcək bugünlərin mövzumuz. Qadım zamanlarda yaxşı. İçindəki hər şənbə verilişini izləyin. İrəliyən dəqiqələrdə sizin qalib gəlməyiniz üçün, ən əsası elegant restoranında gözəl şam yeməyi əldə etməyiniz üçün daha ətraflı məlumat verəcəm. Aha, bəlkə də elə hal-hazırda ağlınızda tutduğunuz həmin şəxs məhz o bizim müdürümüzün içindəki olan şəxsin şəklidir. Ona görə zəng bunun tələsin, çünki son vaxtlar mən diqqət yetirirəm, hətta statistik edib ki, verəndə. Gecədə bizim tamaşaçılar daha tez tapırlar müdürün içindəkiləri. Mövzuya indi dəqiqələr keçdikcə nəsə fikir bildirmək olar, amma müdürün içindəkini o dəqiqə tapırlar. Yəni artıq suallarımız deyəsən asanlaşır, yoxsa tamaşaçılarımız daha diqqətli olublar. Daha aktivdirlər. Ona görə zəng vurun, tələsin, çünki inanıram ki, digərlərdə artıq yığırlar, zəng vurmağa çalışırlar və çünki burada həm məntiqinizi yoxlayırsınız, həm də hədiyə qazanmaq imkanınız var. Bugün həm psixologiyadan danışırıq, əfsuslar olsun ki, Azərbaycanda dünya ölkələrinə nisbətən psixologiya o qədər inkişaf eləməyib, yəni ki, praktik psixologiya. Tutaq ki, Avropaya nəzər salsaq, görərik ki, hər bir evin, demək olar ki, hər bir evin ailə psixologu var. Ailə psixologu deyiləndə nəyi nəzərdə tutulur? Yəni, necə ki, hər bir ailənin üst tutduğu həkimlər var, elə də ki, Cavanşir, onların özünə yaxşı bilirsən ki, psixologları var. Hətta əgər psixologu axtarırsansa, yəni bu günümüzdə mən gerçəklik haqqında danışmaq istəyirəm. Yəni, əfsuslar olsun ki, insanlar psixologa müraciət etmək üçün çox düşünürlər. Yəni, bu dəqiqə... Çəkinirlər hətta, mən deyərim. Çəkinirlər, özdəki koordinatlarını bilmirlər. Bax, bu dövrdə Azərbaycanda Gəncədən danışaq. Gəncədə bir-birindən dəyərli o qədər həkimlər var, bir-birindən dəyərli o qədər müəllimlər var ki, yəni hər bir sahə inkişaf eləyibdir. Lakin, əfsuslar olsun ki, psixologiya sahəsi bir o qədər inkişaf eləməyibdir. Və mən indi artıq sujetimiz demək olaraq hazırdır və mən istəyərdim artıq sujetə keçək. Sujetdən əvvəl sənə belə bir sual ünvallamaq istəyirəm. Nə vaxtsa psixologa müraciət eləmirsənmi? Yox. Ancaq mən demək olar ki, bir neçə gün əvvəl, bundan əvvəl onlayn bir psixolog tapmışdım. Əfsuslar olsun ki, Azərbaycanlı deyildi, türk qardaşlarımızdan biri idi. Böyük mütəxəssisdir, yəni onun elmi dərəcələri haqqında geniş məlumat verilmişdi internetdə. Öz sualımı ünvanladım, elə o da web prosesi ilə... İstədiniz cavabını ala bildinmi? Yəni, mən cavabı bilsəydim, ünvanlamazdım sözün açığı. Yəni, elə bir sual haqqında fikirləşirdim ki, onun necə idim, nə cür idim, bu haqda düşünürdüm. Bəli, çox dolğun cavab verdi. Hətta fikirləşdim ki, niyə mən müraciət elədim? Axı, bunu özüm düşünə bilərdim. Yəni, belə bir tərəddüd edəm. Psixologa müraciət eləyəndə gərək
ona bir çox sirlərini açıb deyəsən. Çünki əgər sən gərginsənsə və o gərginlikdən çıxmaq istəyirsən, psixoloqa ona görə müraciət edirsən. Və ona deyəndə də istəyir sirrini. Bizim adamlardan yəni necə deyim, inam yoxdur psixoloqa ki, ona sirrini açsın və o da ona kömək eləsin. Sadəcə eləcə problemi deməklə nəsə problem həll etmək olmur. Gərək sən içindəki hissləri də açıb deyəsən. Maraqlıdır. Görəsən, bax sirlərin haqqında danışırsan, sənin sirlərin təhlükəsizlik baxımından öz mövqeyində dayanarmı? Dayanırmı? Bu haqqda da müzakirələr aparacağıq həm söhbətlərimizlə. Cavanşir az öncə qeyd elədik, sujetimizə, təqdimatımıza keçid alaq. Daha sonra isə hər şənbənin canlı studiyasında təkrar görüşəcəyik. Siz isə bu radələrdə 264-12-12 nömrəli əlaqə telefonlarımıza zəng etməyi unutmayın. Gəncə Dövlət Universitetinin nəzdində fəaliyyət göstərən Gəncə Regional Psixologiya Mərkəzi daha bir seminar həyata keçirib. Tədbirin açılışında çıxış edən Gəncə Regional Psixologiya Mərkəzinin təsisçisi və rəhbəri Zahid Tağıyev qeyd etdi ki, seminarın keçirilməsində məqsəd sevginin psixoloji mahiyyətini müzakirə etməkdir. Hətta onu da bildirdi ki, sevgi psixoloji olaraq beynin müəyyən bir hissəsinin başqa bir insan haqqında davamlı olaraq düşünməsi deməkdir. Müəllim və tələbələrin iştirak etdikləri tədbirdə zala toplaşanlar bu mövzu ətrafında müzakirə edərək sevginin, bağlantının, eşqin, qısqançlığın fərqləri haqqında məlumat verdilər. Burada tələbələrin bəziləri sevginin xəstəlik olduğunu, bəziləri isə onun gözəl bir hiss olduğunu etiraf etdilər. Qeyd edildi ki, bu hissə yaşayan insanlar özlərində baş verən müsbət dəyişiklikləri duyurlar. Əsrlər boyu gündəmdən düşməyən və haqqında minlərlə şeirlər, qəzəllər, nağıllar, rəvayətlər, əfsanələr, nəğmələr, mahnılar yazılan sevgi insan daxilində bahar yaradır. Daha sonra eşq və sevgini müqayisə edərək bildirildi ki, eşq iki insanın eyni zamanda bir məfhuma ehtiyac duymasıdır. O çılğındır. Çılğınlıq isə anlayış ilə düşüncənin pozulmasından və köhnəlməsindən başqa bir şey deyil. Amma sevgi yüksəlişin ən üst qatında beynin imkanlarını aşar, anlamağı və düşünməyi də yerdən üzüb ən yüksək pilləyə qaldırır. Tədbirin sonunda isə Eşq nədir mövzusunda slide show göstərildi. Qeyd edək ki, universitetin nəzdində fəaliyyət göstərən və psixologiya kafedrasına tabi olan psixoloji məsləhət otağı var ki, burada həftənin müəyyən olunmuş günlərində həm tələbələrə, həm də psixoloqa ehtiyac olan insanlara psixoloji yardım göstərilir. Sujeti izlədik və artıq qonaqlarımız studiyadadır. Xoş gəlmişsiniz. Sağ olun. Əvvəlcə sizi yaxından tanıyaq. Zəhmət olmasa özünüzü təqdim edin. Bəli, Pərvanə xanımdır, Aysel xanımdır və Zahid bəydir. Bugünlərim hər şənbə verilişinin qonaqları. Gəncə Dövlət Universitetindən təşrif buyurublar. Deyir, Şekspir deyib ki, deyir, əgər ağıl olmasaydı, hisslərimiz qarşısında aciz qalardıq. Psixologiya deyiləndə də ilk öncə yada hisslər düşür. Yəni, psixologiya nədir? Siz məndən yaxşı bilərsiniz. Yəni, hisslər, əgər hisslər qarşısında insan tərəddüd eləyirsə, psixologa getməyə önəm verməlidir, vacibdir. Bax, Pərvanə xanım, artıq neçə ildir bu sahədə fəaliyyət göstərirsiniz də? Qısa olaraq, Azərbaycan üçün psixologiyanın əsasları haqqında məlumat verərdiniz. Ümumiyyətlə, psixologiya elminin inkişaf tarixinə nəzər salsaq, biz təkcə bunu elmi devrini nəzərə almırıq. Psixologiya, siz bilirsiniz ki, bəşəriyyət yaranandan insanları narahat edən, insanları maraqlandıran bir sahədir. Azərbaycanda da biz psixologiyanın tarixini tam qədimlərdən hesab edirik. Çünki biz şifahi xalq ədəbiyyatı nümunələrində psixoloji fikirlərə çox rast gəlirik. Bizim bayatılarımızdır, laylalarımızdır, dastanlarımızdır. Bunlarda psixoloji fikirlər çox olur. Həmçinin klasik ədəbiyyat nümunələrində, məsəl üçün Nizami Gəncəvinin əsərlərində psixoloji fikirlər çox zəngindir. Hətta biz elə Nizami Gəncəvinin özünü elə psixoloq adlandıra bilərik. Çünki onun əsərləri başdan-başa psixoloji fikirlərlə zəngindir. O cümlədən də digər, bəli, yəni bugün üçün səsləşən fikirlər çoxdur Nizaminin xəmsəsində. O cümlədən də digər klasik ədəbiyyat nümunələrimizdə. Həmçinin bizim müdrik nənələrimiz, babalarımız özləri insan sərrafı olublar. Yəni, əvvəllər psixoloq termini əvəzinə insan sərrafı sözü işlənilibdir. Bu, o deməkdir ki, insanları daha yaxından tanıyanlar, onları daha yaxından başa düşən, məsləhət verən insanlara insan sərrafı deyiblər. Və biz bunları öz atalar sözlərimizdə, məsəl üçün, görə bilərik ki, bunlar hamısı nənələrimizin, babalarımızın düşüncə süzgəcindən keçib gəlmiş fikirlərdir. Yəni,
Ancaq elmi baxımdan yanaşsaq, Azərbaycanda psixologiya elminin inkişafı 20-ci əsrin 20-ci illərinə təsadüf edir. Bəli, o gündən bugünə də inkişaf göz qabağındadır. Lakin Azərbaycanda ən çox psixologiya elmi əsasən təhsil istiqamətində inkişaf edibdir. Yəni tədqiqatlar ən çox uşaqlar, yeniyetmələr, erkən gənclər üzərində aparılıbdır. Ancaq bugün üçün, bəli, bugün üçün daha aktual səsləşən bir psixologiyanın sahəsi var. Bu da praktik psixologiyadır. Və praktik psixologiyanın Azərbaycanda tarixi yenidir, müasirdir, hələ gənc bir elm sahəsidir və get-gedə də bu inkişafa doğru gedir. Pərman xanım, bir sual verim. İnsanlarımız niyə psixologa getməyə çəkinirlər? Qorxurlar ya da? Nədən? Bilirsiniz, hər bir millətin özünün stereotipləri var. Yəni, hər bir milləti digər millətdən fərqləndirən düşüncə tərzi var, həyat tərzi var və bu düşüncə tərzi bizim ictimai şuurumuzda möhkəmlənibdir, əbədi bir kök salıbdır. Və bizim stereotipimizə görə psixologa müraciət etmək bu biraz yəni o qədər də məqbul hesab olunmur. O mənada ki, hər bir valideyn sanki öz uşağını cəmiyyətdən müdafiə eləməyə çalışır. Cəmiyyətin qınağından, cəmiyyətin təzyiqindən müdafiə etməyə çalışır. Sanki psixologa müraciət edən şəxslər belə deyək, psixikasında, sağlamlığında qüsuru olan şəxslərdir. Yəni bizim milli xüsusiyyətlərimizdə bu fikirlər kök salıbdır. Buna görə də yəni insanlar psixologa müraciət etməkdən çəkinirlər. Ancaq müasir dövrdə bu fikirlər əlbəttə ki get-gedə öz əhəmiyyətini itirir. Nəzərinizə çatdıraq ki, Pərvanə xanım Gəncə Dövlət Universitetinin mütəxəssislərindən biridir, elə söz sərrafıdır, öz işini yaxşı bilən insanlardan biridir. Deyir, belə bir deyim var, deyir, nifrəti gizlətmək çətin, daha doğrusu asan, sevgini gizlətmək çətin, laqeydliyi gizlətmək isə ondan da çətindir. Yəni, bax, istər ana olsun öz uşağına doğulan bir gündən müəyyən məsləhətləşmələr verəndə o ona psixoloji təsir göstərir. İstər günümüzə bədbəxt hadisələr baş verir, o da insanın psixi durumunun yaxşı olmadığından irəli gəlir. Bəzən görürsən ki, bir insanın elə bir xüsusiyyəti var ki, digərinin xətrinə dəyməyi, yəni bu insan belədir də, yəni ətrafdakılarının xətrinə dəyir, elə bir ki, xətrə dəymək özünə borç bilir. Bu da psixikadan gələ bir vəziyyətdir mi? Bəli. Bu nədən irəli gəlir? Məncə, digər xanımız o suala cavab verir. Aysel xanım, bəli, Gəncə Dövlət Universitetinin tələbələrindən biridir. Buyurun. Həmin insanların adətən uşaqlıqla bağlı hansısa bir psixoloji travma yaşamış olurlar. Uşaqlıq heç də yaxşı kesmir. Bəli, o insanların birinci uşaqlığı ilə maraqlanmaq lazımdır. Ondan sonra və o içindəki aqresiya, daha doğrusu ətrafa verdiyi aqresiya, bəlkə də ola bilər ki, bəzi insanlar onunla özünə diqqəti çəkməyə çalışır. Məsələn, bir çox uşaqları deyirlər, hiperaktivdirlər. Bir yerdə durmurlar, ətrafı dağıdırlar. Amma əslində, onunla biraz maraqlananda görürsən ki, əslində həmin ailədəki valideynlər uşaqla yetəncə məşğul olmurlar. Məsələn, ata gedir işə. Ata işləyir, ana işləyir, uşaq qalır. Yəni, yanaşma tərzi düzgün deyil. Ana ev işini görür, ondan sonra oturur televiziyanın qarşısında. Və yaxud da ki, uşaqlığı da televiziyanın susturucu kimi istifadə edir və uşağı da qoyur, sən də televiziyaya bax. Və yaxud da ki, oyuncaqlarını atır, sən də oyna bunu. Artıq uşağı valideynlər yox, televizor tərbiyə edir. Bəli. Ondan sonra gələcəyində də problemlər ortaya çıxır və uşaq artıq diqqət və qayğı tələb eləyir valideynlər, anadan, atadan. Nə qədər uşağın çox oyuncağı olsa da, birinci növbədə ona qayğı və diqqətini göstərmək lazımdır. Çünki uşaqlar bunu çox tez hiss eləyir. Bax, o problem, yəni əgər ana onun önəminə varsa, onu öz uşağına aşılayar. Deməli, ana özünün psixoloqu deyil deyə, o uşağına da elə münasibət göstərir. Çünki hər bir insan ilk növbədə gərək özü-özünün psixoloqu ola. Ümid edirəm ki, Asiyə xanım, siz gələcək ən gözəl valideynlərdən biri olasınız. Çünki elə danışığınızdan da hiss olunur ki, yaxşı psixoloqsunuz. Ümumiyyətlə, bizim bugünkü dövrümüzün əsas problemi ondan ibarətdir ki, cəmiyyətimizdə psixoloji marifləndirmə işi aşağı səviyyədədir. Yəni, siz çox fikir verərsiniz, ailə daxili münaqişələr, problemlər, valideyn-uşaq münasibətləri, müəllim-şagird münasibətləri və s. Bunlar hamısının kökündə marifləndirmənin aşağı olması dayanır. Yəni, insanlar birinci növbədə özləri özlərini tanımırlar.